Bəzi də deputatlarımızdan soruşuruq burdakı niyə bu məsələ ilə bağlı danışmırsız, bildirmirsiniz? Deyilər danışırıq. Onlara izah edirik ki, sizin işiniz danışmaq deyil. Bizim bəzi deputat ə, demək müsahibələrimiz olur, gələr danışırlar ki, insanlar o qədər dərtdərini bizə danışır, yüngülləşirlər ki, çox rahatlaşırlar. Biz isə onlara izah edirik ki, Sizin işiniz, ey deputatlar, insanları dinləmək, təkcə onların yükünü götürmək deyil. O işi psixoloqlar da həyata keçirir. Gedirsən, bir seansına 50 manat verirsən, bütün həyatını psixoloqun üstündə danışırsan, bütün onun bütün öz zəhərini, nifrətini onun üstünə yönəldirsən və oradan beləliklə refresh olunmuş vəziyyətdə çıxırsan. Psixoloqdan deputatın fərqi ondan ibarətdir ki, deputat problemi həm də həll etməlidir. Deputat çıxıb milçəklərdən şikayət eləyəcəksə ki, bizim Milli Məclisdə dəyərlilər, bəzi deputatlarımız milçəklərin çoxluğundan şikayət edir. Yəni o qədər absurd bir mənzərə yaranıb ki, bizim Uşaq pulu problemimiz var. Demək, pensiya yaşının aşağı salınması məsələsi var, Demək, orta aylıq əmək haqqı məsələsi var, bahalaşma var, marketlərdəki özbaşınalıq var, ki, qiymət inhisarçılıq var. Heç bir şeydən danışmır bizim deputatımız. Gəlir deyir ki, milçəklərin sayı çox olub, biz yayıda bu milçəklərin əlindən neyə? Yəni doğrudurmu biz o qədər problemsizləşmişik ki, biz artıq milçəklərin sayının çoxluğundan danışaqcaq qədər bizim deputatlar parlamentdə söz istəyirlər. Mən illər öncə Norveçə getmişdim. Norveçdəki qəzetlər baxırdım. O qədər anormal mövzularda manşetlər yazdılar ki, mən ordakı ekspertdən soruşdum ki, yəni bu nədir də sağçıların problemi ilə bağlı və yaxud da ki, nə bilim, orada insanların təkcə uşaq bağçasında, təkcə uşaqların sayının nə qədər olması ilə bağlı manşet yazıları verdilər və mən ekspertdən soruşdum ki, bu nədir? Belə qəzetçilikmi olar? Adam mənə bildirmişdi ki, Norveçdə həqiqətən də sizin düşündüyünüz kimi böyük problemlər yoxdur. Olsalar onu manşetə çıxardılar. İndi bizim Azərbaycan parlamentariləri özləri ilə aparırlar ki, bizim bütün problemlərimiz həll olunub. Deputatın biri deyir ki, uşaq bağçası burda uşaqlara yer yoxdur. Nə edə bilərik? E, belə deyək də, amma sonra da məlum olur ki, bunu rüşvətlə həll eləyirlər. Bunu deputat deməməliydi, dəyərlilər izləyicilər. Bunu mən deyə bilərəm. Mən sevinci gələrəm, orada oturaram, burada bir kompüterim var, bir kameram var və bu çıxışı eləyirəm. Amma bunu deputat eləməməliydi. Bəli, mən də illər öncə bir valideyn olaraq uşaq bağçasına uşaq qoymaq üçün aylarla ləziyyət çəkmişəm. Getmişəm bağçaya deyiblər yer yoxdur. Getmişəm qapısını döymüşəm deyiblər yer olanda xəbər eləyəcək. Gedin sonra gələrsiniz. Bu gün gedin, sabah gələrsiniz. Bir neçə ay sürəndim. Ondan sonra isə bunu etiraf edirəm, bir tanış taksi sürücüsü var idi ki, bizi taksi xidməti göstərirdi işə, məktəbə və sair aparma uşaqlar. O məhəddi ki, sənə həll edərəm bu məsələni. Getdi, bir vasitəçi tapdı. Uşaq bağçasının müdirəsi ilə danışıldı. Mən etiraf edirəm, şirinlik müqabilində o bağçada mənim uşağıma dərhal yer tapıldı və mənim uşağım ora 3 il boyunca o bağçaya getdi. Demək ki, Azərbaycanda məsələlər bucür həll olunur. Azərbaycanda məsələlər qayda-qanunla siz mənə icazə verin, mən, mən bu ərazidə yaşayıram, mən burada qeydiyyatdayam və s. Bunu mən eləyə bilmirəm. Amma deputat da mı bunu eləyə bilmir? Deputatlarımız deyirlər ki, bizi dinləmirlər. O zaman sizi də dinləmirlərsə, bir zəhmət özünüzü buraxın. Gerçəkdə yəni başqa ifadə səsləndirmək istəmirəm, o ifadəndə yanlış anlamayin amma deputatların özünü buraxması, Milli Məclisin buraxması kimi bir öhdəlik də var. Yəni bunu edə bilərsiz. Əgər sizin səsinizə eşitmirlərsə. Torçuq deputatlar da niyə çıxış eləmiriz? Deyin, amma çıxış eləyin. Deyirlər ki, bizə növbə çatmır. Torçuq niyə növbə çatmır? Deyirlər ki, orada parlamentdə çıxış edərkən Milli Məclisdə düyməni basmaq deyə bir önəmli məqam var. Düyməni kim tez basa bilər? Orada siz demə böyük bir hilə var imiş. Dəyərlilər cəhə, mən bilmirdim. Yenincə öyrənmişəm. Kim əgər demək spiker salamlayıb da, danışmağa başlayan kimi tez düyməni basırsa, birinci və sürətli şəkildə basırsa, o növbədə adı birinci yazılır. O sonradan yazılanlar, sonradan düyməni basanlar isə gəlir çıxılır 50-ci, 60-cı, 70-ci yerə, sıraya, olaraq yer tap, yer deyincə növbə çatmır və danışa bilmir. Budurmu bizim Azərbaycan parlamentinin, Azərbaycandakı deputatlarımızın vəziyyəti? Onlar iddia edirlər ki, bizim danışmaq üçün, söz almaq üçün sadəcə olaraq bu texniki imkanlarımız da yoxdur. Danışan iş görə bilmir danışmaq isteyənə danışmağa imkan verilmir və axırda da bizə deyirlər ki, vallahi elə problem olur ki, ə, bəzən biz onları həll edə bilmirik və insanımız da sadəcə olaraq, məsəl üçün, nədən şikayətlənir? Dünyada burada İlman Nəsərov dedi ki, biz mənim bəzi seçicilərimə heç bir problem yoxdur, internetin sürətindən şikayətlənirlər. Baxın, belə bir vəziyyət yaranır.